Rayonlarda özbaşınalıqlar səngimək bilmir. Jurnalistlərə qarşı təzyiqlər davam edir. Belə ki, mayın 30-da jurnalist İsmail İslamoğlu Şirvan şəhər ərazisində polis əməkdaşları tərəfindən saxlanılıb. Polis idarəsinə aparılan İslamoğlu bir neçə saat orada saxlanılaraq dindirilib. Bu müddətdə ailəsi ondan xəbər tuta bilməyib. Günün ikinci yarısında jurnalist özü həmkarı ilə əlaqə saxlaya bilib. Dünən, mayın 31-də isə jurnalistin məhkəmə prosesi keçirilib. Hakim Elçin Qurbanovun sədirliyi ilə keçirilən iclas 1 saat davam edib və İslamoğlu İnzibati Xətalar Məcəlləsinin 510 xırda xuliqanlıq maddəsi ilə 15 gün həbs olunub. Məhkəmə qərarında bildirilir ki, İslamoğlu mayın 30-u səhər saatlarında Vahid Əliyev adlı şəxsi ünvan soruşduğuna görə təhqir edib. Lakin, jurnalist məhkəmədə həmin şəxsi tanımadığını və onu təhqir etmədiyini bildirib. Qeyd edək ki, jurnalist aprel ayında avtoqəza nəticəsində 25 gün inzibati həbs cəzası almışdı. Bir nəfər qaçqın var, Əliyev Vahid Eldaroğlu. O yalandan üzə durdu ki, vəsgüyə yaxınlaşıb mənə, mən ondan söz soruşmuşam. Özü Şirvan şəhərində də çoxdandan yaşayan adamdır. Sual verdim ki, bəs sən Naxçıvan küçəsində oğlu bilmirsən harada yaşayırsan. Dəmiryolu tərəfini keçdin, Naxçıvan küçəsidir. İndi bilirsən. Bir saada yaxın müşavirə oldu. 15 dəqiqə inzibati həbs verdi. Onun qərarından da şikayətə hazırlamışam. Sabah tezdən verəcəm. Apellyasiyada. Ümumilikdə isə qeyd etmək istəyirik ki, siyasi fəalların, jurnalistlərin bu formada qeyri-qanuni həbs olunması Human Rights Watch kimi beynəlxalq təşkilatların siyasına əlavə olunur. Bu da mətbuat və söz azadlığının məhdudlaşdırılması kimi qiymətləndirilir. Təəssüflə bildiririk ki, məhz Şirvanda 3 jurnalist həbs edilib. Bununla Şirvan polis rəisinin nəyə nail olmaq istədiyi aydın olmasa da, dünya miqyasında Azərbaycanın imicinə bu həbslər ciddi zərər vurur.